Respublikaçı Alternativ Vətəndaş Hərəkatı siyasi partiyaya çevriləcək. Yeni partiyanın xətti hərəkat liderlərinin Azərbaycanın gələcəyinə baxışlarına uyğun qurulacaq. Belə ki, Real Azərbaycanın Prezident Respublikasından Parlament Respublikasına çevrilməsinin tərəfdarıdır. Bu barədə yanvarın 24-də keçirilən mətbuat konfransında Real Hərəkatının icra katibi Natiq Cəfərli bildirib. Partiya ərazi strukturlarını ölkənin inzibati bölgüsünə görə deyil, 125 seçki dairəsi üzrə parlament deputatlarının sayına görə quracaq. Partiya həmçinin inzibati ərazi quruluşunda islahatların və 84 rayon əvəzinə 20-21 böyük vahid əyalət yaradılmasının tərəfdarıdır. Dairə partiya təşkilatları əyalət partiya strukturlarını formalaşdıracaq. Onların hər birinin partiya məclisində bir nümayəndəsi olacaq. Qurultayda məclisə nüfuzlu partiya üzvlərindən daha 40 nəfər seçiləcək. Məclis idarə heyətinin və onun cari rəhbərini təyin edəcək. Qurultay çağırılana qədər təşəbbüs qrupu formalaşdırılacaq. Dövlət qeydiyyatı üçün təşəbbüs qrupuna ən az 1000 nəfər daxil olmalıdır. Təsis qurultayının 2015-ci ilin may ayında keçirilməsi nəzərdə tutulur. Lakin buna qədər real bələdiyyə seçkilərində iştirak etmək niyyətindədir. 2014-cü ilin may ayından etibarən real həmçinin parlament seçkilərinə hazırlığa başlayacaq və dairələr üzrə namizədlərini müəyyən edəcək. Gələcək partiya siyasi bloklara daxil olmaq niyyətində deyil, lakin parlament seçkilərində siyasi qüvvələrlə taktiki əməkdaşlığa yol verilir. Partiyanın ideoloji əsası dövlətin bütün sahələrə, iqtisadiyyat, təhsil, vətəndaşların şəxsi həyatı və sairə sahələrə müdaxiləsinin minimuma endirilməsi prinsipə əsaslanır. Real Məclisinin sədri İlkin Qədirli partiyanın proqram məqsədləri haqqında məlumat verib. Proqram 4 hissədən ibarətdir. Real Respublika, real təhlükəsizlik, real insan, real proqres. Birinci növbədə Parlament Respublikasının yaradılması elan edilir. Bu məqsədin həyata keçirilməsi üçün real, islahatlar üçün 5 il ərzində keçid dövrünü zəruri hesab edir. Beləliklə, Real 2018-ci il prezident seçkilərində hazırki lideri İlqar Məmmədovla iştirak etmək niyyətindədir. Məmmədov o vaxta qədər azad edilməsə, partiya nə edəcək? Bu suala cavabda Qədirli bildirib ki, partiya istənilən halda öz namizədi ilə seçkilərə gedəcək. Dövlət orqanlarının bir hissəsini, Konstitusiya Məhkəməsini, Ali Məhkəməni və s. universitetləri, elmi müəssisələrini regionlara köçürmək nəzərdə tutulur. Əyalətlərin rəhbərləri onların əhalisi tərəfindən seçiləcək. Əyalətlərin həmçinin xalq tərəfindən seçilən məclisləri olacaq. Real təhlükəsizlik hissəsində müdafiə və təhlükəsizlik sektorunda islahatlar üzrə tədbirlər, peşəkar orduya keçid, daxili qoşunların ləğvi və jandarmeriya yaradılması, baş qərargahın ali baş komandana tabe edilməsi, müdafiə naziri vəzifəsinə mülki şəxsin təyin edilməsi, NATO standartlarına keçid nəzərdə tutulur. Avrointeqrasiya və ölkənin Ümumdünya Ticarət Təşkilatı, NATO və Avropa İttifaqına daxil olması kursu seçiləcək. Real insan hissəsində yüksək həyat standartlarına, xüsusən yüksək rifah, səhiyyə, elm və təhsil, mədəniyyət, dini etiqad səviyyəsinə nail olmaq üzrə tədbirlər nəzərdə tutulur. Real proqres hissəsində liberal iqtisadi siyasət həyata keçirilməsi, azad sahibkarlığın inkişafı, ekologiyanın müdafiəsi və s. məsələlər önə keçir. Real hərəkatı 2009-cu ilin yanvar ayında yaradılıb və hazırda 1200 üzvü var. Hərəkat lideri İlqar Məmmədov 2013-cü ilin yanvarında İsmailli ixtişaşları ilə əlaqədar saxta ittihamlarla həbs edilib. Hazırda məhkəməsi gedir.